Salam dostlar, necəsiniz? Bu günləri biz sizinlə AliExpress-də sifariş verib necə mal almaq və s. bütün hamısını playlistdə göstərəcəm. İndi isə 40-40 dəstiklər yazıram. Bu birinci dəstikdə mən sizə girişdi, yəni sizə xatırladıram ki, anlatıram ki, yəni hamısın necədir. Deməli, burada tutalım ki, hər hansı bir telefon satılır və yaxud da neysə bir şey satılır. Baxırıq ki, bizə bağa başa gəlir. Məsəl üçün, onu AliExpress-dən sifariş veririk, ucuz başa gəlir. Yəni, xaricdən sifariş veririk, ucuz başa gəlir. Burada bu dəstikdə siz nələr əldə edəcəksiniz? Diqqət namusuna baxsınız. Necə AliExpress-dən almaq, necə ödəniş etdikdə AliExpress-ə siz skidka əldə etmək. Bu skidkalar müəyyən qədər yığıldıqda siz kartınıza çəkmək. Ondan əlavə satıcını necə tanımaq, mal haqqında necə insanların fikrini oxumaq, yəni o üçün mal haqqında xarakteristikasına baxmaq. Ətraflı necə mal aldıqda xoşumuza gəlməsə onu atqaz verək və yaxud da mal nəsə bıraq çıxdıqda o haqqında spor açıb pulumuzu dala qaytaraq. Yəni siz bütün videoları öyrəndikdən sonra sizə 100% ödədiyiniz pul əgər mal xoşunuza gəlməsə və yaxud da o standartlara uyğun, yəni satıcının yazdığı standartlara uyğun göndərmirsə malı və yaxud da gəlib qutusu zədəli olubsa və yaxud da açdınız, gördünüz, qarabqada nə isə bir şey içində çatışmırsa, amma satıcı o da göstərmişdi qoyma. Bu bir şeyə görə spor açıb pulunuzu geri qaytara biləcəksiniz. Onun haqqında xahiş edirəm diqqətlə qulaq asın. Gələn videomuzda başlayırıq artıq biz. Birinci növbədə AliExpress-dən qeydiyyatdan keçirik. İkinci növbədə isə növbəti videomu mən sizə gələn videomda deyəcəm. İndi isə diqqətlə yaxınlaşırıq ekrana. Keçirin növbəti videomuza. Baxırıq. Hələlik.